leave the old pain of all the stories that we could have told. Azerbaycan Bakü'de Çağan Holding'in sanayi kolu olan Magna Showroom'undayız. Yanımızda Genel Satış Müdürü Orhan Bey var. Merhabalar. Selam, hoş gördük. Orhan İsmailov'du adım, familyam. Demek Çağan Holding'in tərkibinde olan Çağan Sənayi Kompleksinin Magna adı altında istehsal etdiklərin məhsulu biz Azerbaycan'da satışını təmin edirik. Demək, istehsal edilən məhsullar 4 qola ayrılır. Bunlardan PPR borular və PPRC demək fittinglərdir. PVC profillər istehsal edir. Üçüncü qolu demək panel radiatordur. Alüminium radiator və dam örtükləri istehsal edir bizim müəssisəmiz. Azərbaycanda Magna məhsulları yəni bazarda sayılıb seçilən məhsullardandır və artıq bir çox insanların bizim şirkətə və Magna brendinə çox böyük marağı yaranıbdır və inşallah gələcəkdə də bu brendi daha da yüksəklərə çatdırmaq arzumuz var. İnşallah nəinki Azərbaycan, xaricə də biz artıq ixrac etməyi planlaşdırırıq. Peki ürünlerimizde kalite olarak nelere dikkat ediyoruz? Ömürleri ne kadardır? Keyfiyyat olarak bizim mesela PPRC borular demek olar ki bir ömür boyu yani keyfiyyat üstünlüğüne malikdir. Mesela panel radiatorlar demek 10 il garantiya verilir, yani zamanet verilir. PVC profillerde hemsinin 20 il, 30 il, 50 il bu dəyişir qoyulan yerə görə, montaj edilən məsələn bölgəyə görə, cənub bölgəsi var, şimal bölgəsi var, bunların hamısı fərqlidir. Dam örtükləri bir 30 ilə kimi zəmanət verilir dam örtükləri. Peki Pimo pende ve PVC dediğimizde izolasyonun da çok büyük bir önemi var. Çünkü soğuk geçirmemesi, hatta camın büyüklüğüne göre şekillerde değişiyor galiba. Ve Pimo pende de biraz görsel farklılık ve şıklık da söz konusu. PVC profil demek istiyorsunuz da. PVC profillerde demek onun en önemli hisselerinden biri kameraların sayı çok olmasıdır. Onun içerisindeki kameralar sayı çok olduqda onun isti soyuq keçirmə məsələləri də zaman-zaman yani qarşılanır. Və bir də onun arasındakı şüşənin qalınlığından da çox şey asılıdır. Məsələn, dördlü şüşə ilə istifadə edilən var, altılıq şüşə ilə istifadə edilən var. Və bizdə həmçinin 60'lıq demək profil PVC-lər istehsal olunur və yeni başladıq 70'lik profildə istehsal edirik və 70'lik profil daha keyfiyyət, daha da belə mükəmməl bir profil, PVC profil istəyən müştərilərimizə biz onu təqdim edirik. O yəni ki premium klas gedir. Digərləri normaldır, yani orta məhsullarımızdır. Ama 70'lik en üst səviyyədə olan profillerimizdir. Sanırım büyük firmalarla çalışıyorsunuz, inşaat firmaları, birçok yapı firmalarıyla beraber. Biz tabii ki demek korporativ müştərilərimiz de çoxdur, həddindən artıq çoxdur və bazar müştərilərimiz de çoxdur. Demek olar ki Azərbaycanda bir çox böyük firmalarla çalışırıq. Tikinti firmaları ilə ən çox biz çalışdığımız bazar bazarda ustalar ilə çünki bu iş belədir ki birinci ustalar keyfiyyəti bilir, kaliteni anlayır. Yəni ki birinci işi görən ustadır. Müştərilər bizi tercih edir ona görə ki birinci növbədə məhsulumuz çox keyfiyyətlidir, çox kalitəlidir. İkinci növbədə böyük bir holdingik. Çağan Holding'in demək Çağan Holding'in nəzdində olan Çağan Sənayi Kompleksinin məhsullarıdır. Üçüncü növbədə vaxtında çatdırılır. Müştərini məmnun edirik hər tərəfli. Yeri gələndə müştərilərlə dost oluruq. Müştərilərlə
istədiyimiz kimi, yəni müştərilər razı qalır yəni bizdən. Ən birinci növbədə də keyfiyyətdir, qiymətimiz uyğundur bazara, çox uyğundur. Ona görə bizi tərcih edirlər. Peki, hədəflərinizin arasında nələr vardır? Hədəflərimizin arasında bu dəqiqə hal-hazırda Bakı və bölgələrdə fəaliyyət göstəririk və bizdə satış və marketing komandalarımız vardır. Bakı şəhərində 4 dənə belə showroomumuz açılıbdır. Demək, bölgələrdə Xaçmazdır, Qubadır, deməli, Masallıdır, Lənkərandır, Kürdəmir, Bərdə, Gəncə və Şəkidə artıq showroomlarımız açılıbdır.